Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün görüntüsü ləzzətindən, ləzzəti görüntüsündən gözəl olan gül şəkilli kiçik qurabiyələr hazırlayacağım. Sizlər də belə gözəl görüntülü, ləzzətli qurabiyə hazırlayıb dadmaq istəyirsinizsə, videomu sona qədər izləyin. Bəyənib yorum yazmağı da unutmayın. Qurabiyəni hazırlamaq üçün bizə şəkər tozu, şor, kərəyağı, qabartma tozu, yumurta, vanilin, un lazım olacaqdır. Bütün hazırladığımız şirniyyatlarda mütləq unu ələmək lazımdır. Un havayla qarışanda bizim hazırladığımız şirniyyatlar daha kövrək və gözəl olur. Dərin qabın içərisinə 300 qram şor, yarım stəkan şəkər tozu, bir yumurta, 100 qram kərəyağı əlavə edirəm. Kərəyağı mütləq otaq temperaturunda, yəni yumuşaq olmalıdır. Şoru ev şəraitində hazırladığımız üçün çox bərkdir. Ona görə də mən bütün ərzaqları, yəni sadaladığım ərzaqları blenderlə əzirəm ki, şorun, yəni peçenyənin içərisində şor diri, düyün-düyün qalmasın. Baxın, blenderlə əzdiyim çox gözəl belə bir testə alındı. Şorla hazırladığınız bütün şirniyyatları mütləq blenderdən keçirin ki, o bişərkən içərisində, xəmirin içərisində düyün-düyün qalmasın. Daha sonra üzərinə qabartma tozu, vanilin və unu əlavə edirəm. Bir paket qabartma tozu, bir paket vanilin, 2 stəkan yarım da un əlavə edirəm. Çox gözəl belə ələ yapışmayan yumuşaq bir xəmir əldə edirəm. Artıq xəmirimiz hazırdır. Hazır olmuş xəmiri gözləmək lazım deyil. Çünki tərkibində maya yoxdur. Həmin xəmiri 5 bərabər kündəyə bölürəm. Siz istədiyiniz böyüklükdə kündəyə bölə bilərsiniz. Lap 2-yə də bölüb, yəni hazırlaya bilərsiniz. Ancaq belə kövrək, xəmirimiz çox kövrək olduğu üçün kiçik kündələr hazırlasaq, onu yayıb hazırlamaq bizim üçün daha asan olur. Hazır kündələri kənara, yəni qabın içərisindən yığıb kənara qoyuram və kündələri bir-bir yaymağa başlayıram. Burada un istifadə etmək lazım deyil, çünki xəmirimiz o qədər gözəldir ki, yəni həm yumuşaqdır, həm də yapışmayan bir xəmirdir. Un tökmədən açıram, çox da nazik olmamaq şərti ilə açıram. Kündəni nə nazik, nə də qalın yaymaq lazım deyil. Nazik yaysanız, hazırladığınız qurabiyələrin şəkli alınmayacaqdır. Qalın yaysanız da bunun içərisi bişməyəcəkdir. Yəni, normal şəkildə çox da nə nazik, nə də qalın olmamaq şərti ilə yayıram. Yaydığım xəmiri gördüyünüz bu balaca bir alətin köməkliyi ilə kiçik dairələr şəklində kəsirəm. Mən kiçik qurabiyələr hazırladığıma görə, yəni belə kiçik dairə şəklində kəsirəm. Arzu edən biraz böyük də, yəni kiçik bakallar var, onların köməkliyi ilə kəsib çıxarda bilər. Ancaq belə olanda həmi bişməsi, bu qədər balaca şəkildə olanda bişməsi daha asan olur. Mən bugün iki üsulla göstərəcəm. Kəsdiyim dairələrin bir üzünü şəkər tozuna batırıb, 4 dənəsini üst-üstə bu şəkildə yığıram. Daha sonra əlimlə kənarlarını basaraq birləşdirirəm ki, bişərkən gülümüzün şəkli itməsin. Bu şəkildə də edə bilərsiniz. Daha sonra yəni, hazırladığım dairələrə kəsdiyim bu dairələri batırmadan, şəkər tozuna batırmadan bu şəkildə 4 ədədi düzdükdən sonra əlimizlə biraz belə yuvarlayırıq ki, yəni, kəsdiyimiz gülün şəkli itməsin. Daha sonra hazırladığımız bu gül şəkilli qurabiyəni üzərini şəkər tozuna batırıb listimizə düzürəm. Yəni, hər iki üsulla da hazırlaya bilərsiniz. Biraz hazırlayarkən, yəni, baxın, mən dairəni qoyduqdan sonra
əlimlə biraz bastırıram ki, yəni xəmirimiz bir-birinə yaxşı bitişsin və hazırladığımız gül şəkilli kurabiyələrin görüntüsü itməsin. Qalan xəmiri də eyni qaydada yayıram. Daha sonra kəsib dairələr şəklində kəsirəm və 4 ədəd balaca dairələri üst-üstə qoyub bu şəkildə üzərindən bastıraraq bükürəm və belə yuvarlayıram ki, yenə də qeyd edirəm, bir-birinə yaxşı yapışsın. Ortadan ikiyə bölürəm, gülün üzərini şəkər tozuna batırıb listin içərisinə yığıram. Yenə də qeyd edirəm, kənarlarından biraz yaxşı bastırın ki, sizin gülünüzün, yəni kurabiyələrinizin şəkli bişərkən itməsin. Bu da son, kurabiyələrin hamısını hazırlamışam. 170 dərəcədə isitdiyim sobaya yerləşdirirəm və üzəri tam qızarana qədər bişirirəm. Bu kurabiyənin üzərinə yumurta çəkmək lazım deyil. Üzəri qızarana qədər bişirib götürürük. Baxın, artıq kurabiyələrimiz hazırdır. Hazır olmuş kurabiyələri sobadan çıxardıram. Çay süfrələrinin yanında servis edə biləcəyiniz çox ləzzətli, çox gözəl bir qurabiyədir. Hər kəsə hazırlamağı məsləhət görürəm. Sizlər də verdiyim məsləhətlərə əməl etsəniz, belə gözəl, görüntülü, forması pozulmadan gözəl kurabiyələr hazırlaya biləcəksiniz. İnanıram ki, videomu bəyənib öz gözəl yorumlarınızı əsirgəməyəcəksiniz.